Qızlar, bacılar, məstanlar, salamlar. Qızlar, istəyirəm biraz sizə söhbət edeyim. Hasan da belə video çəkmirəm. Kanalımı izləyənlər, videoları bəyənənlər, yorum yazanlar, təşəkkürümü bildirirəm. Hər birinizin yorumunu oxuyuram. Mənə də çox maraqlıdır, görürəm. Ətərayəni çox istəyirsiniz, almazı, xumnazı çox istəyirsiniz. Anayla olan videolarımı çox istəyirsiniz. Təşəkkür edirəm. Mən istəyirəm ki, videoları ancaq YouTube-dan davam elətdirəm. YouTube'a önəm vermək istəyirəm. Instagram'da birinci dəfə başladığım yer Instagram'dır. TikTok'da çox gözəldir, orada da çox müsbət rəylər alıram. Amma elə bir yolumu fırladım, YouTube'dan gedmək daha yaxşıdır. Daha kanalımı böyütmək istəyirəm və bunun üçün də sizə kömək istəyirəm. Necə? Yəni, zəhmət olmasa videolara baxanda kanala abunə olun. Bu mütləqdir mənim üçün. Videolara yorum yazmağınız, bəyənməyiniz mütləqdir. Nəyə görə? Çünki kanal başqalarının da önünə çıxır. Bu da mən videolar çəkirəm siz üçün. Sizdən istədiyim pullu bir şey deyir ki, sadəcə kanalı bəyənin, abunə olun. Videolarımı paylaşan kimi sizə də o zınqrov işarəsi var. Burada görsən, burada. Ona şey belə toxunduz. Mən videomu paylaşan kimi sizə bildirim gələcək, nəyisə ondan gələcək. Ona görə istəyirəm, bu mənim üçün çox önəmlidir. Videolarıma baxıram, ümumi baxış sayı 2 milyonu keçib. Əgər bu insanlar, baxanlar hər biri görün kanalımı əgər izləsəklə, mənim çoxuzlu izləyicim olardı və kanalım da çox, deyirəm də, həm böyüyərdi, həm də çox böyük kütlənin qarşısına çıxardı. Çox sağ olsunlar ki, televiziyalardan da dəvət alıram, amma kanallara çıxmaq istəmirəm. Çünki kanala çıxacaq qədər hələ o qədər nə gedim, nə dağışacaq, neynədim? Neynəm, şimdi iki dənə büyük çəkmişəm, mən elə istəmirəm. Mən elə buradan davam eləmək istəyirəm. Təşəkkür edirəm yenə çağıranlar da, dəvət edənlər də, çox sağ olsunlar. Necə ki, başlamışam, elə də gedmək istəyirəm. Hələ buradan öz kanalım olsa, hələ bu mənə bəsdir, yetəridir və burada daha çox fikirlərim var. Vlog çəkmək, məsələn, Lənkarana gedəndə vlog çəkə bilərəm sizə. Bəncə, başqa rayonlara gedəndə vlog çəkə bilərəm, ev vlogları çəkə bilərəm və siz üçün daha maraqlı eləyə bilərəm. Deyirəm, üstünlüyü YouTube-a vermək istəyirəm. Çünki baxıram da, məsələn, xaricdə mənim kimi video çəkənlərin nə boyda kanalları var, böyüdür, orada dəstək böyüdür. Bizdə dəstək yoxdur, köstək var. Bunu belə eləyədi, gələ bunu elə eləməyədi, gələ bunu elə eləməyədi. Mən bu qədərəm bacarıram. Xoşun gəlmirsə, baxmaya da bilərsən də. Sən mənim kanalıma girməlisən ki, bura baxmalısan da. İstəmirsən ki, bacı, başıma dönüm, niyə özü vəsəbəşdirsən, baxma. Anasını belə dedi, əfələn ki, elə dedi, bunu belə elədi, onu elə elədi. Mən bunları real həyatdan falçını, real həyatdan götürüb çəkmişəm. Xumnazı real həyatdan, mollanı real həyatdan görəcəkmişəm və bunu çəkərək də həm bir az sizi güldürüb, bir az yerdə də düşündürüb ki, fala inanmıyım, belə yalansı mollalara, falsılara inanmıyım demək istəyirəm. Amma təranı öz uydurmamdır, belə nə yalan deyim, belə həkim görməmişəm. Bu həkim adamı öldürərdi də, skorup olmuş həkimi görməmişəm. Tərənəni biz hazırlaşıb çəkəndə, gecə idi, bazım paltarımı tikirdi, hazırlaşırdı ki, çəkək tərənəni hazırlaşıb. Mən onda adi belə dedim ki, şey olsun da, çəkin bunu, gör, qəbula xəstə gəlir. At da qoymamışı, heç bir şey. Gecə saat 2-dir, bazım mənim papağımı düzəldir, tikdi onu, hazırlaşıb, keçdim güzgünün qabağına. Getdim güzgün qabağına, gedim, oturum üstüldə, bazım da xəstə kimi gəlsin. Hələ, onda güzgüyə baxdım, bazıma da tünzadım tünü. Bu şey deyir, nə deyir? Bu adı xəstəxana həkimi deyir, bu skorpomuş, bunun adı da təranə olsun. Bu vızva gedən həkimdir, skorpomuş həkimlərinin olsun. O belə yara, o bilirə öz uydurmamdır. Amma almazı, şəxsən birə-bir gedib belə bir falsı görmüşəm, həmişə yemək yiyirdi falsı. Qız vaxtı getmişdi, falsı yemək yiyirdi və belə danışırdı. Bazılar, eyni o falsın yemək yeyi, ağzım verənsin şey eləyərdi, deyərdi, bir dedik, mənə 8 yaşında cin aparıb, 9 yaşında, 9 yaşında, amma elə onu görürdü, cinin adı yox idi, amma elə var idi. Almazı da məclislərdə görmüşəm, heç bir şeydən dindən başa çıxmayan məclislərdə belə bir falsını görmüşəm. Fals yox, molla, adını molla qoymuş, mollalıqdan bir damcı da olsa, onda heçinə yoxdur. Baxmayaraq ki, belə videolar çəkirəm, TikTokda insanların qarşısına çıxırdı, eyni bu almaz, molla almaz, molla da yox, baxıcı almaz, falsı almaz. Falsı almaz zamanın qarşısına çıxıb, onu ciddi alıb mənə zəng eləyənlər olur ki, iş növrəmə xaiş edirik bitsin də, bax necə də dübbədiriz deyisə. Nə qədər ki, desəm ki, o bir zarafatdır, ay bacı, ay xanım, ay ana, inanmırlar ki, mən görmüşəm, mən gördüm, sən orada o nömrəvi də qoymuşdur, aşağıda ki, videolara baxmadı, o qədər fala meyirli insanlar var ki, hər də bu tərəfində göstəsəm, fala inanmıyım, belə bir şey yoxdur amma.
var belə ki, adamlara belə meyil edənlər var. Yəni istədim sizlə biraz söhbət eləyəm və sizə deyəm ki, kanalıma abunə olmağı istəyirəm. Var da indi görsən bu yadımdan çıxıb ola bilər, yadımdan çıxıb acaba burada görsən aşağıda yaz abunə ol. Ona belə toxunmağı yetərlidir. Bu mənim üçün çox önəmlidir. Mən hər gün sizin üçün videoları paylaşıram. Hər gün və bu həmişə də belə olacaq. Mən eləyə bilərəm həftədə bir dəfə, üç gündən bir video paylaşıram, amma bacarıram da buna. Bunu məndən nə gedir ki, bacarıram buna və istəyirəm ki, sizə hər gün üzünüzdə bir damcı da olsa gülüş yarada bilirəmsə, nə xoş mənim halıma, sizlə yolda qarşılaşanlar, məni bu qədər öz içizə almışsınız, öz anız kimi, bacız kimi, xalız kimi, hər kəs, hər bir təbəqədən xanımlar görür məni, qucaqlayırlar, ay, qızım səni çox istəyir, anam səni çox istəyir, mən səni çox istəyirəm. Bunun üçün həqiqətən təşəkkürümü bildirirəm sizə. Çox sağ olun ki, Allaha deyirəm, ilahə pərvərdigarım. Nə gözəl bir şey mənə nəsib eləmişsən ki, insanların sevgisini. Mən neynəmişəm ki, balaca bir şey video çəkib sizin üzünüzü güldürürəm və siz məni ailənizə, içinizə qəbul eləmişsiniz. Və mən sizlərin sayəsində xanımların evdar xanım, ən çox da evdar xanım, iş xanımları da izləyirlər məni, müəllimlər, həkimlər, o daha böyük yerlərdə işləyənlər də izləyirlər. Mən sizin sayənizdə, siz bir-birinizə videolarımı göndərə-göndərə, WhatsApp-da paylaşa-paylaşa, o buna, bu ona deyə-deyə, şükür Allah'a ki, biraz da olsa, bir balaca da olsa tanımışam və deyə həqiqətən, bu mənə belə bir şey, bir qəribə cürə gəlir mənə, bir möcüzə kimi gəlir ki, evin içində videolar çəkir, amma qırağa çıxanda hamı məni tanıyır, şəkil çəkdirirlər. Biraz da olsa istəyirlər mənim. Ən çox xoşladığım bir şey ki, sənə bütün ailəmizlə birlikdə izləyirik. Təşəkkürümü bildirirəm bu sevgiyə görə, məni buna layiq gördüyünüzə görə çox sağ olun. Yəni, Allah sizdən razı olsun. Yəni, bu qədər sevgi sizdən qazanmışamsa, nə xoş mənim halımı. Və istədim bu videonu çəkəm. Hasan da deyirəm, mən çəkəm, bir gün sabah, bir gün sabah qalıb. Və istədim sizə deyəm ki, əgər videolarıma baxırsınızsa, videoların arasına da sala bilərəm, bunu hamma eləyir. Ki, kanalıma abunə olmağı unutmayın. İstəmirəm videonu kəsəm, belə, bir damızı videonu laf belə pis günə qoyam, istəmirəm. Onun görə dedim ki, ayrıca bir video çəkib sizlə söhbət edeyim ki, kanala abunə olub, yorum yazmağı, Sonra nə edirlər? Like eləməyi unutmayın. Bu mənim üçün çox vacibdir. Mən sizi güldürürəm, əvəzində sizdən bunu istəyirəm ki, kanala bir nə abunə oldu. Abunə olsunuz, kanal böyüsə daha çox böyük bir şeylər eləyə bilər. Və mənim təzəlicə YouTube kanalım elə bir böyüyüb də düzəlib. Özüm hər bir şeyi bu kanalı düzətməyə, bir çətin məsələdə qıraqdan bu qədər şey görsədə də çox çətin kanalı düzətmək. Hər bir şeyini onu özüm şükür Allaha ki, bunları bu şeylərdən keçə bildim. Ona görə deyirəm ki, bu YouTube kanalıma bu qədər siz böyütmüsünüz, çox sağ olun. Və yenə deyirəm, izləyənlərdən başqa bəlkə izləyənlər var, takib eləmirlər. Onların kanala takib eləməyini xahiş edirəm. Təşəkkür edirəm. Oturub izlədiniz sizə məni bazılar. Soluyubaz. Shortda video paylaşdım, baxa bilərsiniz. Bazı yenə də sizin video paylaşacaq. Sabah almaz gələcək. Təşəkkür edirəm. Öpürəm sizi qızlar. Soluyubaz.